müdafiə olunan tərəf üçün təhlükə yaradır. Qapıya zərbə indi yaxşı atmışdı başı ilə. Maxey, təcrübəli Vernidubun mərkəzdə müdafiədə yerini tutması hər halda Qəbələ komandasının nazarkeşlərində bir qədər narahatçılıq doğura bilər. Qapıya zərbə indirilir və təkrar zərbə ilə top qapıdan keçir. Oradan gəlir vəziyyət yoxdur. İndir hesabı açır 47-ci dəqiqədə. Qəbələ indir maçında ilk gol müəllifi Ağabalar Ramazanov olur. Milli komanda ilə oyunları da xatırlayaq Norveç ilə və Çekiya komandası ilə və indi fikir verin Qəbələ ilə çempionatda qol bıraxmayan yeganə komanda ilə görüşdə Ağabalar Ramazanov fərqlənir. Rauf Əliyev bu qolun vurulmasında onun da əməyi çox böyükdür. Bu çətin ağır zərbədən sonra geri çəkilib. Komandaya mən deyərdim ki, heç də yaxşı təsir eləmir. Bu da vursa, bu təbii ki, maraqlı məqamlardan biri olacaq. Nizam Aciyev cərmə zərbəsini yerinə yetirməyə hazırlaşır. Cərmə meydançasına ötürmə, Zurabın zərbəsi və qol! Zurab Xızaqaşvili Inter bir-birlik bərabərliyi artıq hesabı tarazlaşdırır, hesabı bərabərləşdirir və bərpa edir bir-birlik bərabərlik qeydə alındı. Emin. Maraqlı Fərhad Vəliyev məyusdur deyə bilərik. Zurab Xızlaşvili təcrübəli futbolçudur. Baxın, necə yayında amanın gözündən və dəqiq baş zərbəsi ilə topu tora göndərdi. Sanki və burada xüsusilə qeyd edirik ki, Sumqayıtın müdafiəsində yer alan Rail Məlikov da gözdən qaçırdı Zurab Xızlaşvilini. İndi isə bizim təkrarı izləyirik. Inter hücuma atılıb, düzdə heç də hasil olmadı həmin hücumdan. Təkrar-təkrar göstərirlər Zurab Xızlaşvilini. Hər halda komandan baş məşqçi Samir Abbasovdur. Daha doğrusunu bilir, daha doğrusunu izah eləyib. İndi Ağbalar Ramazanov mərkəzdə topu alıb. Bir rəqibinə əla keçdi Ağbalar Ramazanov. Qapıya doğru zərbəsi Fərhad Əliyev. Bu zərbəni qaytarır. Hücum davam edir. Daha bir zərbə və 2-1. Nizami Aziyev qarşılaşmanın 55-ci dəqiqəsində hesabı 2-1 eləyir. Qüvvətli, əla bir zərbə ilə. Mükəllidir. Fikir ver, Ağbalar Ramazanov. Bravo. Bir hərəkətlə rəqibindən necə rahat sıyrıldı. Sağ ayağı ilə fəndiş gətdi. Sol ayağı ilə qapıya zərbə vurdu. Dönən top çox vacibdir futbolda. Bax, dönən top amili. Fikir ver, necə yatdı qaldı burada müdafiəçilər. İmkan verdilər ki, Nizami Hacıyev onlardan daha cəld tərpənsin. Topu ayağına alsın. Təxminən, bəlkə bir qədər çox vaxta görək nə xeyir verəcək komandasına. Inter təhlükəli hücumu. Qapıya doğru zərbə 3-1. Nizami Hacıyev özünün ikinci komandasının üçüncü qolunu vurur. Komandanın kapitanı, təcrübəli futbolçu. Qeyd eləmişik ki, yaxşı zərbələrə malikdir və bugün mənə elə gəlir ki, belə 3 cəhd olacaq oynamaq hesabı bərabərləşdirmək. Bir daha baxaq, Slavik Alxasov komanda yoldaşları ilə paslaşdı deməyə gəldi, uğurladı burada topu. Müdafiəçilərdən əla bir ötürmə ilə boş zonada olan Nizami Hacıyevi tapdı. Nizami Hacıyevi isə usta futbolçudur, ayağının içi ilə topu tora göndərdi. O tuturdu qapıya, belə deyə bilərlər. Bəli. Təcrübə artırmaqla davam eləyir. Növbətdə Murad Ağayev topun qarşısında. Səncə gecikiblər artıq. Bəli, artıq gecdi məni. Bundan sonra qələbəni qoparmaq, xal qoparmaq çətin olacaq, amma ötürmə yaxşıdır Hüseyindən. Ramazanov oyuna gələn vəziyyətdə deyil. Xızanişvili qollardan birinin əvəzini çıxır 89-90-cı dəqiqədə. Xüsusilə vurğulaya, oyundan kənar vəziyyət yoxdur. Elvin Bədəlov pozurdu. Ağbala Ramazanov zərbə vurdu, qaydan topa Zura Xızanişvili. Hüseyin Sədrin ötürməsi var da bu uşaqda. Var, həqiqətən var. Həqiqətən var. Bu ötürmələr var. Söz olar bilməz bir şey. O da Rahil də əlbəttə nəzərdən qatırmışdı Zurabı. Qol ötürməsinin müəllifi kimi bəlkə də Ramazanovu qeyd eləmək olar. Bu arada Neftçi də təkbə-tək gedirdi Pərdiz. Məhmədov qəhrəmanlıq eləməzsə Ruslan Abışov topun arxasındadır. Təkrarını izlədik bir daha. Görürük. Üçlü cəza yoxdur, qırmızı vərəqə verilmir. Ruslan Abışov, Aqil Məhmədova qarşı Ruslanın zərbəsi və hesab açılır 22-ci dəqiqədə. Inter durduğu yerdə hesab dönə keçir. Onsuz da Inter tam olaraq açılmırdı. Qapanaraq futbol oynuyordu və bundan sonra müdafiəyə məncə daha çox diqqət yetirəcək. Və digər bir müdafiəni açacağız. Azal üçün çox ciddi bir sınav. Pərdiz Fərcad Azad. Arxadan Taqim gəldi, top hələ də Pərdizdədir. Yaxşı ötürmə, fərq artırmaq olar. İlkin qırtırmaq olur, uzaq küncə top qapı dirəyindən qapıya daxil olur və fərq artır yenidən. Orada adi vəziyyətdə cərmə meşə ətrafında azalı futbolçular topu itirdilər. Pərdiz də qol ötürməsini aktivlə yazır. Topda günahı yoxdur. Qarşı salınmaz zərbə idi, solcuna bomboş qalmışdı Şir Məhməd Məhmədov. Nədənsə gəldi ora cərmə meşəsinin qarşısına, sığorta üçün amma bomboş vəziyyətdə İlkin qırtırmaq. Topu uzaq güncə göndərir. Belə dəqiq zərbə ilə.
çəkselerdi. Tagim cəhd elədi buna, ama ötürmə rəqibəydi. Nur Abdullayev sağcını atlasa ki, hiss elədi ki, ilkin qırtımı başlır. Heç baxmadı ilkin tərəfə, heç görmədi ilkin. Ötürməni verir, Tramimincisi daha bir top. Misayib Abbasov, zərbə imkanı. Pərdiz, Ruslar hesabı fərq artırmalar və Slavik Alxazov 65-ci dəqiqədə bu oyunun qalibi kim olacaq sualına yəqin ki, aydınlıq gətirdi. Hər şeysə İlnurun görmədən ilkin qırtımı başlayıcının ötürməsindən başladı. Qısa məsafə, Misayib düzdür, burada biraz təsadüf nəticəsində oldu, amma Ruslan ötürmə verdiyini qeyd eləmək lazımdır bu epizodda. Həqiqətən oyuna kənar vəziyyətdə yoxdur. Qısa müddətdə orada Seydinovda deyəlim, qərar verməsi, ötürmə. Bəs sanki Anar Nəzirov hər şeyi görsə də son anda reaksiya verdi. Hər halda öz işinin ötəsindən gəldi. Abal Ramazanov topladı. Abalın ötürməsi cəlməkdə açarsa qapıya zərbə və gol! Hesab açılır, oyundan kənar vəziyyət yox idi və yenə də Ruslan Abuşovdur deyəsən qolun müəllifi. Bəli, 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 5-ci qolunu vurur bu qarşı Ruslan Abuşov. Gəri Zirik oyundan kənar vəziyyət var, yox. Yəni yox, yox, təkrardan da görünür ki, yoxdur Elnur. Sadəcə yaxşı açıldı, tam ötürmə ayaqdan çıxan anda irəli aşırdı. Təmki Xəlizadə gecikdi həmin episodda, məli gəl. Baxaq bir daha. Bəli, Ruslan Abuşovun qolu.